gözünüz açıq olsun. Minalardan, mermilərdən, pusqulardan özünüzü qoruyun. Çox məsuliyyətli və ölümcül bir tapşırıq. Taliblər bizi ateşə tutdu. Sağ qalanlar yalnız bunlardır. Onlar yenə müharibənin qızğın nöqtəsindədir. Məncə 3 istiqamətdə hərəkət var. Saat 3 istiqamətində hərəkət. Sonuncu ərazidə güclü ateşə məruz qaldıq. Onlar tapşırığın öhdəsindən gəlib sağ qalmağı bacaracaqlar və... Ateşdən özünüzü qoruyun. Tez bir zamanda onları oradan çıxarmalıyıq, cənab. Qadını buradan çıxarıb getməli olduğu yerə çatdırmağımız üçün cəmi 19 saat vaxtımız var. Tez olun, tez olun, tələsin. Məni qoruyun, qoruyun məni, ateş açın. Dənizçilər 2 döyüş filmi, yanvarın 18-i, gecə saat 1-in yarısı.